Zaqatala elektrik şəbəkə tərəfindən yaşayış məntəqələrində əsaslı və cari təmin işlər aparılıb. Rayonun bir çox kəndlərində elektrik təchizatının yaxşılaşdırılması istiqamətində dəyişikliklər edilib. Dəhmətə kəndində 3000 metrə yaxın kabel sipləşdirilib, yüzlərlə dəmir dayaq bastırılıb, 72 ailə üçün bir ədəd müasir tipli transformator quraşdırılıb. Hazırda dayaqların bastırılması və kabellərin sipləşdirilməsi işləri davam etdirilir. Tağ kəndlərində əsasən də qış fəslində elektrik enerjisinin verilməsində böyük problemlər yaranır. Qarın ağırlığına tab gətirməyən naqillər qırılaraq günlərlə əhalini işıqsız qoyur. Ancaq kabellərin sipləşməsi bu problemi aradan qaldırır. Eyni zamanda qısa qapanma nəticəsində baş verən xoşa gəlməz hadisələr də azalmış olur. Cabir Məmmədov, İlkin Akifoğlu, Səs TV, Zaqatala.